Gəncə Dövlət Universitetində də Zəfər günü ilə bağlı tədbir keçirilib. Tədbirdə şəhər rəhbəri, eləcə də Türkiyənin Gəncədəki baş konsulu və müəllim tələbə heyəti iştirak edib. Çıxışlar da 2020-ci il sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin cəbhə boyu ərazidə törətdiyi geniş miqyaslı təxribatlara cavab olaraq Azərbaycan ordusunun dəmir yumruq adlandırılan əks-hücum əməliyyatına başlamasından danışılıb. 44 gün davam edən vətən müharibəsi təxminən 30 illik işğala son qoyaraq ərazi bütövlüyümüzün bərpası ilə nəticələnib. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazanılan möhtəşəm qələbə tariximizə qızıl hərflərlə yazılıb. Vətən müharibəsi ilə Ali Başkomandan güclü ordu və xalqımızın birliyi ilə biz qalib ölkənin qalib vətəndaşları olduq. İkinci Qarabağ müharibəsində Gəncə Dövlət Universitetinin 26 məzunu şəhid və 34 nəfəri isə qazi olub. Tədbirdə universitetin tələbələri tərəfindən vətənə, torpağa həsr olunan mahnılar səsləndikdən sonra 44 günlük vətən müharibəsində universitetin şəhid müəllimləri və qazilər üçün yaradılan guşənin açılışı olub. Şəhidlərin ruhu hörmətinə anılıb, qazilərə can sağlığı dilənib. Müharibə qansız qadasız ötüşmür. Hər bir müharibədə tələfat da olur, insan qanı da tökülür. Amma biz bu qanların, yəni o tökülən şəhid qanlarının hesabına o torpaqlarımızı azad eləmişik. Və ona görə də bütün şəhidlərin ruhu bizim üçün əzizdir. Bütün qazilərimiz bizim üçün əzizdir. Gəncə Dövlət Universitetində məşqçi müəllim, idman klubunda işləyirəm. Döyüşlərdə də Kəlbəcər istiqamətində olduq, Murov döyüşlərində olduq. Yəni, sevinirik, yəni bizim də bir əməyimiz oldu orada, yəni, torpağımız qayıtdı. Kəlbəcərin azad olması uğrunda medal ilə təltif olundum özümdə.